Az yaşına hara aparırsınız? Heç ağzını açan, açmayan bir vətəndaşı belə işarə edib onu tutuzdururlar. Axı niyə? Biz burada nə cinayət edirik? Biz burada gəlmişik ki, saxta seçkilərin nəticələri ləğv edilsin. Səsimizi bağlayın! Səsimizi bağlayın! Sonra azad seçki qışqırır. Balkondan çığırırlar uşaqlar, azad seçki deyirlər. Toxunmuyun, əl dəymən mənə, mənə dəymək ixtiyarın yoxdur. Namizə ixtiyar durmuzda gedir, saxlayın. Seçki haqqıdır. Azad seçki! Nə qədər olacaq bu haqsızlıq? Nə qədər olacaq? Siz sıra vətəndaşsınız? Bəli, bəli. Heç bir partiyanın üzvü deyiləm, amma sərbəst sözümü deməyə gəlmişəm bura. İstəyirəm xalq azad yaşasın. Burda lan hepsi azad. Hoca yavaş. Azad seçki. Azad seçki. Adınız yerdin adınız. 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 Bağla. Seçkiyə qatıldığı üçün toxunulmazlığı olan deputatlığa namizədləri də tutub basıblar, avtobusları aparıblar, evlərindən həbs eləyiblər. Jurnalistlərə də gözümüzün qabağında zorakılıq var. Başımı vurdular avtobusun qapısına, burnumu sındırdılar. Gördünüzlər, başımı vurdular avtobusun qapısına. Niyə zorakılıq göstərirsiniz jurnalistlərə? Yox, niyə başı qızı bu gündədir jurnalistlərə? Zorakılıq olmuyorsa niyə bu gündədir jurnalistlərə? Cavab verin. Adam istəyirsin, avtobusda şun. Ayaqqabını alsın.